Azərbaycanda minadan zərər çəkmiş şəxslərin ödənişləri və imtiyazları digər əlilliyi olan şəxslərdən fərqlənəcək. Bununla bağlı dövlətə müraciət edilib. Azərbaycanda əlilliyi olan şəxslərin və mina qurbanlarının müdafiəsi mövzusunda keçirilən konfransda bu barədə məlumat verilib. Bildirilib ki, 30 ildə 30 mindən çox insan minadan zərər görüb. İkinci Qarabağ müharibəsindən sonra 65 nəfər mina partlayışı zamanı dünyasını dəyişib, 72 nəfər xəsarət alıb. Qarabağda hərbi təyinatlı olmayan ərazilərdə də çox sayda mina bastırılıb. Antiterror tədbirlərinə qədər 147 min hektar ərazi ağır çirkləndirilmiş hesab edilib, 675 min hektar ərazi isə orta və az çirklənmiş sayılır. ...2020-ci ilin 10 noyabrından bugünkü günə qədər isə mina qurbanların sayı, qeydiyyat almış mina qurbanları sayı 337 nəfər təşkil etmişdir ki, onlardan 65 nəfər dünyasını dəyişmiş, həlak olmuş, 272 nəfəri isə müxtəlif dərəcədə xəsarətlər almışdır. Xüsusilə qeyd etmək istərdim ki, həyatlarını itirmiş 65 nəfərdən 50 nəfəri mülki şəxsdir. İmprovizə olmuş partlayıcı sursatlarda və sürpriz minalardan da istifadə olunur. Bunlar əsasən Laçın rayonunda, işğaldan azad olmuş Xankəndində, Xocavənddə və digər yerlərdə daha çox rast gəlinir.